Azərbaycan Premier Liqasında 4-cü tura yekun vurulub. Turun mərkəzi maçı Qarabağ Neftçi isə digərlərinə nisbətən fanat coşğusu ilə yadda qalıb. Azərbaycan Premier Liqasının növbəti turu Qarabağ Neftçi oyunu. Və hava hazırdır oyuna. Bugündən etibarən hər həftənin sonu maçlardan birinə qonaq olub, onların azarkeşlərin gözü ilə olan hissəsini sizə çatdırmağa çalışacağım. Bugünkü oyun Qarabağ Neftçidir, 4-cü turun əsas oyunudur, mərkəzi oyunudur. Nəticə nə olacaq bilmirik, amma əsas odur ki, azarkeşlər tam güclə oyuna hazırdır. Televiziya kanallarından keçirilən oyunları canlı izləsək də onun kadr arxası məqamlarından bir xəbər qalırıq. Azarkeşlərin maça dəqiqələr qalmış qapı ağzında öz yerini alması, dəstəyi, həyəcanı, motivasiyası. Düşünürəm, futbola məhz bu amillər daha çox gözəlliyi qatır. Ona görə də biz kameramızı məhz bu tərəfə tutmağa çalışırıq. Azarkeşlər arasında həm yerli, həm xarici vətəndaşlar var. Küveytdən gələn Qarabağ azarkeşi kimi. Qarabağ, good luck! Thank you! Ev sahiblərinin dəstəkçiləri çoxluq təşkil etsə də, Neftçi fanatları gözümüzə az dəyirdi. Bir müddət öncə Neftçinin azarkeş qrupları flaqmanın çıxışından narazı qalaraq oyunları boykot edib. Bütün bunları nəzərə alsaq, Neftçinin dəstək səsi bugün az olacaqdı. Stadionun qarşısında neytral azarkeşlər də vardı. Azərbaycan 2 nəhəng futbol klubunun qarşı durması çox həyəcanlı və maraqlıdır. Xüsusi bir şey gətirməyim, sadəcə olaraq Azərbaycan futbolu naminə gəlmişəm. Maçın başlamasına son dəqiqələr qalmışdı. Tribunaya keçib yerimi almağa hazırlaşırdım ki, uzaqdan səs gəldi. Qarabağ Ordu Azarkeş qrupu komandasını dəstəkləməyə təmtəraqlı gəlmişdi. Maç başladı. Ağdam təmsilçisinin azarkeşləri yerində idi. İmarət Tayfa, Qarabağ Ordu, Boys Qarabağ. Amma gözüm qarşı tərəfdə Forza Neftçi, Neftçi Manya kimi qrupları da axtarırdı. Axı bu qarşılaşmaya onların rəqabəti gözəlliyi qatır. Neftçini də dəstəkləyən kifayət qədər insan vardı, amma bu say heç də öyrəşdiyim qədər deyildi. Görüş həyəcanlı keçdi desəm yalan danışmış olaram. Qarabağ açıq-aşkar rəqibindən üstün idi. Maçın 31-ci dəqiqəsində Qarabağ Mahir Emrəlinin qolu ilə hesabı açdı. Neftçinin hücum sayı az olsa da kəskin idi. Elə ona görədir ki, azarkeşlər Qarabağın qapçısı Asmir Begoviçi günün qəhrəmanı elan etdilər. İkinci hissə. Rəqib hesabı bərabərləşdirməyə çalışdı. Amma 69-cu dəqiqədə Abdullah Zubirin qolu ilə hesab 2-0 oldu. Bakı təmsilçiləri nə qədər çalışsalar da təsəlli qolunu vura bilmədilər. Final fiti çalındı. Məyus olan da var, xoşbəxt olan da. Futboldur. Biri üzüləndə, biri sevinir. Əsas odur, qazanan Azərbaycan futbolu olsun.